Salam, bizim planet verilişinə baxırsınız. Bugünkü verilişimizdə həftə ərzində dünyada və ölkəmizdə baş verən ən mühüm hadisələr ətrafında müzakirə edəcəyik və bugünkü müzakirəmizdə qonaqlarımız iştirak edir. Avropa İttifaqı Azərbaycan Parlament Əməkdaşlıq Komitəsinin həmsədri Millət Vəkili Cavanşir Feyziyev, eyni zamanda ATƏT Parlament Assambleyasında Azərbaycan nümayəndə heyətinin sədr müavini Millət Vəkili Tahir Mirikişli və eləcə də İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin analitiki Nərmin Kazımlı. Xoş gəlmisiniz studiyamıza. Məlum olduğu kimi, Azərbaycanla bağlı dünyada müxtəlif biz son zamanlar görürük ki, açıqlamalar həm Davos İqtisadi Forumunun, eyni zamanda digər demək, beynəlxalq təşkilatların və qurumların, iqtisadi qurumların təhlilləri və açıqlamalarında Azərbaycan iqtisadiyyatının sürətlə inkişafından söhbət açılır. Elə bu günlər demək, Doing Business 2019 hesabatı açıqlandı və sözsüz ki, Dünya Bankı tərəfindən açıqlanan bu hesabatda Azərbaycanın doğrudan da çox ciddi irəliləyişlər əldə etdiyi bəlli oldu və bəlli oldu ki, həqiqətən də yeni dövrün çağırışlarına adekvat cavab verən islahatlar Azərbaycanın dövlət siyasətində əsas prioritetlərdən sayılır və çünki ölkənin dinamik və harmonik inkişafı məhz bununla müəyyənləşir. Bu ilin 9 ayının sosial-iqtisadi göstəricilərini də biz nəzərə alsaq və bu dinamikliyi görməmək mümkün deyil və əlbəttə ki, Azərbaycanın məhz bu sırada, bu hesabatda 10 ölkə sırasında 25-ci yerdə qərarlaşdığının biz şahid olduq. Mən istərdim ki, ilkin olaraq Cavanşir müəllim, bununla bağlı sizin fikirləriniz bu hesabatla bağlı çox maraqlıdır. Ümumiyyətlə, Azərbaycanın son devirlərdə əldə etdiyi iqtisadi nailiyyətlər və eyni zamanda Dünya Bankı kimi nüfuzlu bir demək, qurumun, eyni zamanda Doing Business 2019-un hesabatında Azərbaycanın hətta MDB-də birinciyə layiq görülməsi bu çox ciddi bir hadisədir. Buyurun. Sözsüz çox sağ olun, Rufus müəllim. Ümumiyyətlə, bir neçə beynəlxalq təşkilatlar, kifayət qədər ciddi beynəlxalq təşkilatlar mütəmadi olaraq dünyanın inkişaf tendensiyalarını izləyir və bu inkişaf tendensiyaları haqqında proqnozlar verir. Eləcə də ötən il ərzində və ya hər hansı bir müddət ərzində dünya ölkələrinin inkişaf templərini və inkişaf strategiyalarını, inkişaf istiqamətlərini analiz edərək onlar haqqında hesabatlar açıqlayır və artıq demək olar ki, son 15 il ərzində biz onu müşahidə edirik ki, Azərbaycanın inkişafı ilə bağlı verilən bütün rəylər və eyni zamanda proqnozlar həmişə müsbət dinamika üzrə yüksələn xətlə getməkdədir. Və bu günlərdə də Dünya Bankı kimi ciddi bir təşkilatın bütün dünya ölkələrinin inkişaf templəri barəsində və əldə etdikləri nəticələr barəsində, o cümlədən Azərbaycanın əldə etdiyi inkişaf barəsində verdiyi açıqlama doğrudan da maraq doğurur. Doing Business hesabatının Azərbaycana aid bölməsində Azərbaycanın iqtisadi inkişafının bütün parametrləri təhlil olunur və həmin parametrlərə görə reyting sırasında onun yeri müəyyənləşdirilir. Və bayaq dediyim kimi son illər ərzində Azərbaycanın reyting cədvəllərində yüksəlişini biz görürük və bu da təsadüfən baş vermir, bu spontan baş verən hadisə deyil. Bildiyimiz kimi 2003-cü ildən başlayaraq cənab prezident tərəfindən irəli sürülmüş bütün regionların sosial-iqtisadi inkişafı üzrə dövlət proqramları və eləcə də ayrı-ayrılıqda iqtisadiyyatın müxtəlif sahələri üzrə təqdim olunmuş planlar, proqramlar fəaliyyətə başlayıb və həyata keçirilməyə başlayıb və onların həyata keçirilməsi barədə mütəmadi olaraq hesabatlar verilir və bütün bu hesabatlarda da biz, yəni daxili hesabatlarda da biz bunun şahidi oluruq ki, iqtisadiyyatın bütün sahələri üzrə ancaq müsbət dinamika vardır və inkişaf istiqaməti artıq geri dönməz xarakter almışdır. Əgər biz 15 il öncə və ya hətta 10 il öncə bir orta həcmli müəssisənin açılması Azərbaycan iqtisadiyyatında önəmli hadisə sayılırdısa, bugün artıq bu cür o miqyaslı müəssisələrin açılması artıq o qədər də diqqəti cəlb etmir. Çünki Azərbaycan artıq öz inkişafının elə bir mərhələsinə daxil olubdur ki, daha böyük kapital tutumlu, daha böyük əmək ehtiyatlarının cəlb olunduğu və daha böyük sərmayələr yatırılan iri həcmli sənaye müəssisələri açılmaqdadır və onunla paralel olaraq kənd təsərrüfatı istiqamətində də çox mühüm addımlar atılıb. Bütün bu həyata keçirilən islahatlar
sadəcə spontan olaraq baş vermir. Bütün bunlar, bayaq sadaladığım sənədlər həmin islahatların elmi bazasını təşkil edir. Yəni, həm regionların sosial-iqtisadi inkişafı üzrə dövlət proqramları, həm 2 il öncə hazırlanmış və qəbul edilmiş strateji yol xəritələri və ümumiyyətlə, ölkə iqtisadiyyatının inkişafını müəyyənləşdirən strateji hədəflər bütün aparılan islahatların elmi bazasıdır. Bəli, bu elmi baza üzərində hökumət qurumlarının həyata keçirdiyi islahatlar ildən ilə daha çox öz nəticələrini göstərməyə başlayır və məhz bunun nəticəsidir ki, biz həm Davos forumunun reyting cədvəlində, həm Doing Business hesabatlarında Azərbaycanın yerinin ildən ilə artdığını, yüksəldiyini görürük və xüsusilə MDB ölkələri arasında birinci yerə Azərbaycanın çıxması, bu da tək bu il deyil, yəni bir neçə il bundan öncədən başlayaraq Azərbaycan MDB ölkələri arasında birinci yeri tutmağa başlamışdı və bugün də bu yerdə Azərbaycan öz yerini qoruyub saxlamaqdadır və mən bütün indi aparılan islahatlara baxanda belə qənaətə gəlmək mümkündür ki, və əminəm ki, Azərbaycan indən sonraki inkişaf proseslərində də MDB məkanında mütləq həmişə birinciliyini qoruyub saxlayacaq. Lakin məqsəd daha böyükdür. Məqsəd, cənab prezidentin qeyd etdiyi kimi, ölkəmizi iqtisadi cəhətdən inkişaf etmiş dövlətlər səviyyəsinə çıxartmaqdır. Və bu da elə hesab edirəm ki, hal-hazırda həyata keçirilməkdə olan strateji yol xəritələrinin başa çatması ilə biz buna nail olacaq. Tamamilə elədir, tam haqlısınız Cavanşir müəllim. Doğrudan da bu qürur verici bir haldır ki, Azərbaycanın bugün bütün iqtisadi göstəricilərinə biz nəzər salsaq, həqiqətən də dünyanın hətta inkişaf etmiş ölkələri ilə müqayisədə Azərbaycan ən qısa zamanda bu nailiyyətləri əldə etmiş. Bəzi parametrlərə görə Azərbaycan əlbəttə elə bir səviyyə göstərir. Dünyanın inkişaf etmiş ölkələri ilə eyni səviyyəni göstərir. Amma ümumilikdə götürəndə Azərbaycan hələ inkişaf etmiş ölkələr sırasında, inkişaf etməkdə olan ölkələr sırasındadır. Lakin bütün göstəricilər onu göstərir ki, bir tezliklə Azərbaycanın inkişaf etmiş ölkələr sırasına qoşulacaq. Tamamilə elədir və sözsüz ki, biz veriliş boyu həmin rəqəmlərə, faktlara müraciət edəcəyik. Və bu arada mən qeyd etməliyəm ki, 9 ayın göstəricilərinə görə, Tahir müəllim, biz nəzər yetirsək, ümumdaxili məhsul ölkəmizdə 0,8%, sənaye istehsalı 2%, o cümlədən qeyri-neft sənayesi 10,8%, qeyri-neft istehsalı 1%, kənd təsərrüfatı 4,3%, iqtisadiyyata 9 milyard dollar sərmayə qoyulub, o cümlədən qeyri-neft sektoruna 5,6 milyard dollar investisiya yatırılıb. Ölkənin valyuta ehtiyatları 9 ay ərzində 3 milyard dollar artaraq 45 milyard dollara çatıb. Əlbəttə ki, bu rəqəmlər bir daha onu göstərir ki, əgər 9 ayın göstəricilərinə görə Azərbaycan iqtisadiyyatı bu qədər dinamikliklə inkişaf edibsə, sözsüz ki, məhz bu hesabatlarda bu göstəricilər də olmalıydı. Buyurun. Təbii ki, yəni siz çox doğru qeyd elədiniz. Düzdür, saladığınız rəqəmlər daha çox makro iqtisadi rəqəmlər idi. Çünki ümumiyyətlə iqtisadiyyatın analizinin 2 yanaşması var. Makro yanaşma və mikro yanaşma. Və bütövlükdə Azərbaycanın baxsız bütün göstəriciləri, həm iqtisadiyyatın makro iqtisadi göstəriciləri, həm mikro iqtisadi göstəriciləri bir tərəfdən dinamik inkişaf göstərir, digər tərəfdən isə dayanıqlı iqtisadi inkişafın hesab edirəm ki, əsas mühüm göstəricilərindən biridir. Bayaq bizim qeyd etdiyimiz Doing Business-lə bağlı qeyd etmək istəyərdim ki, əslində Doing Business daha çox ölkənin makro iqtisadi göstəricilərini deyil, ölkə daxilində sahibkarlığın inkişaf mühitini, sahibkarlığın qarşıladığı çətinliklər və bu çətinlikləri dərk etmək üçün, dəf etmək üçün həm qanunverici, həm də icraedici orqanda görülən tədbirlərin toplusunun analizinin bir nəticəsidir. Kifayət qədər maraqlı bir hesabatdır. Xeyli müddətdir ki, davam edir. Ümumiyyətlə, Dünya Bankının dərc elətdiyi bu hesabat hər bir ölkədə sahibkarlığa dövlətin münasibətini və ümumiyyətlə, dövlətin bu sahədə gördüyü işlərin məcburi bir toplusudur. Bu cəhətdən baxsaq, Azərbaycanın birdən-birə bu qədər irəliləməsi, yəni 57-ci yerdən keçən il, bu 25-ci il, 32 pillə irəliləməsi kifayət qədər böyük bir tarixi uğurdur. Yəni, bir tərəfdən baxsaq, qeyd etmək lazımdır ki, Azərbaycanda aparılan iqtisadi islahatların məqsədi tək reytingdə yer tutmaq deyil. Bəli. İqtisadi islahatların əsas məqsədi ölkədə dayanıqlı iqtisadiyyat qurmaq və əhalinin rifah halını daha da yaxşılaşdırmaqdır. Amma digər tərəfdən baxsaq, təbii ki, bütün bu nəticələrin beynəlxalq reytinqlərdə əks olunması bir tərəfdən ölkəmizə maraq artırır, digər bir tərəfdən Azərbaycanı investisiya axını gücləndirir, üçüncü tərəfdən isə Azərbaycanın iqtisadi islahatlarda daha düzgün yolda olmağın növbəti bir təsbit olunmasıdır. Bu cəhətdən baxsaq, hesabatın yəni hər tərəfli həm investisiya baxımından, həm iqtisadi inkişafı baxımından çox mühüm bir əhəmiyyəti vardır. Hesabatın özünün kifayət qədər maraqlı göstəriciləri də vardır. Mən ümumi yanaşma, belə deyim, mən az ilərə demək istəyirdim ki, Azərbaycan bugün hesabata görə dünyanın
islahat ederek inkişaf eden dünyanın 10 ölkəsindən biridir. Dediyim ki, ümumilikdə Doing Business hesabatı təxminən 10 indikator üzrə müəyyən edilir ölkənin iqtisadiyyatı. Bu indikatorların sayı daim dəyişir. Məsələn, 2006-cı ildə bu 5 indikator idi, indi artıb 10 indikator. Belə bir danışıqlar var ki, növbəti illərdə yeni indikatorlar əvəz olunacaq. Yəni, bütünlükdə baxsaq, hesabat əsasən ölkədə sahibkarların qarşılaşdığı ən mühüm məqamları və onun dəf edə biləcəyi yollardan bağlıdır. Mən qeyd etmək istəyirəm ki, Azərbaycanda bugün özəl sektorun iqtisadiyyatda payı təxminən 83%-dir. Bugün Azərbaycanda məşğul əhalinin təxminən 80%-dən çoxu özəl sektorda çalışır. Bəli. Bugün Azərbaycanda kiçik və orta sahibkarlığın inkişafına bağlı dövlətin müxtəlif proqramları vardır. 2016-cı ildə ölkə prezidentinin imzaladığı ölkəmizdə sahibkarlıq mühitinin daha da yaxşılaşması və beynəlxalq reytinqdə Azərbaycan mövqeyinin daha da yaxşılaşmasına bağlı xüsusi bir fərman var hətta. Yəni dövlət bir tərəfdən baxsaq, bu tərəfdə qəbul etdiyi qərarlar və qanunlar bir tərəfdən təbii ki, mühiti daha da yaxşılaşdırır. Digər bir tərəfdən sahibkarların daha yaxşı infrastrukturdan tutmuş, yəni digər məsələlərə çıxış əldə etməsi üçün mühüm bir imkan yaradır. Məsələn, müqayisə üçün deyim ki, bugün dünyada bütövlükdə biznesin qeydiyyatı təxminən 20 günə başlayır. Yəni 20 gün ərzində dünyada ortalama biznesin başlaya bilir ki, dünyada bu orta göstəricidir. Və yaxud da ki, dünyada bugün biznesdə başlamanın orta xərci milli gəlirin təxminən 23% ətrafındadır. Amma biz Azərbaycana baxsaq, bugün bizim göstərimiz 3.5 günə biznes başlaya bilir və cəmi 1.3% milli gəlirin də cəmi xərci bərabərdir. Yəni bunlar kifayət qədər belə deyim, mühüm göstəricilərdir və bu mühüm göstəricilərin sayını kifayət qədər saymaq da mümkün. Çünki indikatorların içində 6 indikatorlar və bunların eyni zamanda müqayisə olunması bir dövrü var. Bu cəhətdən baxsaq, düşünürəm ki, Doing Business-ində Azərbaycanın əldə etdiyi mühüm uğur digər reytinqlərə də bizim mühüm uğur olunmasına təsir edəcək. Baxmayaraq ki, Doing Business hesabatı makro iqtisadi göstəricilərə əhatə etmir. Amma təcrübə göstərir ki, hər bir hesabat sonrakı digər bir hesabatlarla qarşılıqla əlaqədədirlər. Yəni, Doing Business-də yaxşı yer tutmaq, eyni zamanda rəqabət qabiliyyəti indeksində daha yaxşı yer tutmağa imkan verir. İnsan kapitalının inkişafı indeksində Azərbaycanın mövqeyini daha da yaxşılaşmasına xidmət edir. Və mən düşünürəm ki, bütünlükdə bu yanaşma, yəni belə bir uğurun əldə etməsi ölkədə sahibkarlığın inkişafının mühüm bir göstəricisidir. Tamamilə elədir Tahir müəllim, çox sağ olun bu müqayisəli təhlilinizə görə və sözsüz ki, bu Dünya Bankının Doing Business 2019 hesabatının hazırlanmasında iqtisadi islahatların təhlili və kommunikasiya demək mərkəzinin xüsusi rolu var və analitik olaraq Nərmin xanım siz bugün verilişə dəvət olunmuşsunuz və sözsüz ki, biz bilirik ki, Avropa və Mərkəzi Asiya bölgəsinə daxil olan Azərbaycan ən yaxşı təkmilləşdirmə göstəricilərinə malik olan 10 ölkə arasında və qlobal səviyyədə rekorda nail olub və 8 sahə üzrə islahatlar aparmaqla 2017-2018-ci illərdə biznes fəaliyyətinin daha da asanlaşmasının təmin olunması ilə bağlı belə bir demək ki, göstəricilər var. Mən istərdim ki, bu sahələr bizim tamaşaçılarımız üçün siz bunu açıqlayasınız, hansı sahələrdir və eyni zamanda müqayisəli təhlil aparsaq, biz MDB məkanında yaşayırıq, o ölkələrlə Azərbaycanın müqayisəsi. Buyurun. Qeyd olunduğu kimi Azərbaycan yəni 2018-ci il hesabatı ilə müqayisədə 2019-cu il hesabatında 25 pillə irəliləmişdir və 2019-cu il hesabatına əsasən dünyanın demək 190 ölkə arasında dünyanın ən islahatçı 10 ölkəsinin top 10 ölkəsinin siyahısı müəyyənləşdirilmişdir ki, bu siyahıda da Azərbaycan birinci yerdədir. Azərbaycandan sonra bu siyahıda Türkiyə, Çin, Ruanda, Hindistan kimi ölkələr gəlir və qeyd olunduğu kimi 8 sahə üzrə islahat tədbirləri həyata keçirilmişdir. Və Tahir müəllim də qeyd etdiyi kimi 2016-cı ilin iyul ayında biznes mühiti və beynəlxalq reytinqlərdə Azərbaycan mövqeyinin daha da yaxşılaşdırılması ilə bağlı sərəncam qəbul olmuşdur və bu sərəncamın icrası istiqamətində 2017-ci ilin iyul ayında tədbirlər planı demək qəbul olunmuşdur. Tədbirlər planı da Doing Business-ə daxil olmaqla dünyanın ən qabaqcıl 5 nüfuzlu beynəlxalq reytinq qiymətləndirmələrini əhatə edir və onu da qeyd etmək istərdim ki, bu tədbirlər planı 18 istiqamətdə 150 tədbirdən ibarət olaraq formalaşdırılmışdır. Və tədbirlər planında nəzərdə tutulan tədbirlərin həyata keçirilməsi nəticəsində biz bugün bu uğurlu nəticəni əldə edə bilmişik. Və əlbəttə ki, Prezident İlham Əliyevin rəhbərliyi ilə həyata keçirilən davamlı kompleks iqtisadi islahatların nəticəsində
dünya ictimaiyyəti tərəfindən verilən bir qiymətdir ki, bu biz demək 25-ci yerdə qərarlaşmışıq və biz dünya ölkələrlə müqayisə etsək, bizim mövqeyimiz, yəni Fransa, İspaniya, İsveç, daha sonra Avstriya kimi ölkələrdən daha irəlidədir. Yəni biz bu ölkələri geridə qoyuruq. Və onu da qeyd etmək istərdim ki, iki indikator üzrə, yəni biznesə başlama və kiçik investorların hüquqlarının müdafiəsi indikatorları üzrə Azərbaycan 190 ölkə arasında top 10-luqda yer alır. Daha sonra digər iki indikator, yəni tikinti üçün icazələrin alınması və kreditlərin alınması indikatorları üzrə isə Azərbaycan 100 pillə irəliləmişdir. 2018-ci hesabatı ilə müqayisədə 2019-cu hesabatında bu indikatorlarda 100 pillə irəliləmişdir. Bəli. Eləcə də əlavə olaraq tikinti üçün icazələrin alınması və elektrik təchizatı şəbəkələrinin qoşulma indikatorlarında da tətbiq olunan bir pəncərə sistemi Doing Business komandası tərəfindən yüksək səviyyədə qiymətləndirilmişdir. Əlavə olaraq Doing Business komandası digər sahələr, yəni tarım əmrə qeyd etdiyi kimi 10 indikatordan formalaşmışdır. Bəli. Və bu 10 indikator 8 sahəsi üzrə Azərbaycan irəliləmişdir. Mən istərdim ki, tamaşaçılarımız üçün bunu da biz xatırlayaq. Fərqli sahələrdə, yəni bu 10 indikator tamamilə fərqli sahələrə əhatə edir. Yəni sahibkarın biznesə başlamasından onun biznesinin sonlanmasına kimi bütün fərqli sahələr, kreditlərin alınması, vergilərin ödənilməsi, tikintilər üçün icazələrin alınması, yəni bütün fərqli sahələri əhatə edir. Və biz dedik ki, məsələn, kreditlərin alınması indikatoru üzrə 100 pillə irəliləmişdir. Bu sahədə əsaslı demək yeniliklər əldə olunmuşdur. Belə ki, Azərbaycan Kredit Bürosu, eləcə də Daşınan Əmlakın yüklü dövlət reyestr xidməti yaradılmışdır ki, bu iki maliyyə institutunun yaradılması bizim indikator üzrə irəliləməmizdə böyük əhəmiyyət daşıyır. Çünki beləliklə, əldə olunan nəticə ondan ibarətdir ki, bank sektoru ilə real sektor arasında etimad mühiti gücləndirilmişdir. Eləcə də informasiya asimetriyası azaldılmışdır. Belə ki, maliyyə xidmətlərinin əlçatanlığı üçün imkan yaradılmışdır. Çünki kredit riskləri azaldılır, borc alanların maliyyə intizamını nəzarət mexanizmi gücləndirilir və eləcə də real sektor artan risklər fonunda dayanıqlı bir maliyyə sistemi, iqtisadi sistem formalaşdırılır. Daha sonra tikinti sahəsində də əsaslı dəyişikliklər edilmişdir. Doing Business komandası tərəfindən dediyim kimi bir pəncərə sistemi yüksək səviyyədə qiymətləndirilir. Bundan əlavə tikinti ilə bağlı 2017-ci ildə edilən dəyişikliklər nəticəsində tikinti obyektləri tikinti layihəsi ekspertizadan keçirilməsi tələb olunan və ekspertizadan keçirilməsi tələb olunmayan tikinti obyektlərinə bölünmüşdür. Və bu bölgü nəticəsində Doing Business-in 2018-ci il hesabatında mövcud olan bəzi prosedurlar artıq ləğv olunmuşdur. Çünki bu bölgü onu göstərir ki, Doing Business-in 2018-ci il hesabatında əks olunan bu prosedurlar əslində bizdə qanunvericiyə və praktikaya uyğun olaraq mövcud deyildir. Və bundan başqa tikinti obyekti tikintisi başa çatdıqdan sonra həmin tikinti obyektinin dövlət qeydiyyatı üçün tələb olunan günlərin sayı da azaldılmışdır. Bu həyata keçirilən islahat tədbirlərinin nəticəsi olaraq. Daha sonra biz təbii ki, bu davam etdirəcəyik bunu. Əlbəttə biz bunu elektrik təchizatı şəbəkələrinə qoşulma indikatorunda Azərbaycan 28 pillə irəliləyib, eyni zamanda biznesə başlama indikatoru üzrə isə ilk onluğa düşməyə nail olub və bu rəqəmlər var. Biz bunu davam etdirəcəyik veriliş boyu müzakirəmizi. Və sözsüz ki, mən əlbəttə ki, bir vacib məsələni qeyd etmək istəyirəm ki, Azərbaycanın bu qədər bölgədə Cənubi Qafqazın lider dövlətinə çevrilməsi və sözsüz ki, Azərbaycanın artıq demək artan nüfuzunun həm beynəlxalq təşkilatlarda, həm dünyada söz sahibinə çevrilməsi nəticəsində bu həftə ərzində ölkəmizin Xarici İşlər Nazirliyi səviyyəsində üç tərəfli formatda görüşlər keçirilib Türkiyədə, həm Azərbaycan, Türkiyə, İran və eyni zamanda Azərbaycan, Türkiyə, Gürcüstan formatında. Mən istərdim ki, demək Cavanşı müəllim, siz Avropa İttifaqı Azərbaycan Parlament Əməkdaşlıq Komitəsinin həmsərliyi
sədri olaraq və eyni zamanda bir millət vəkili olaraq, eləcə də Tahir müəllim bu görüşlər ətrafında bugün kütlə informasiya vasitələrində çox demək müzakirələr aparıldı və bütün bunlar əlbəttə ki, Azərbaycanın eyni zamanda öz qonşuları ilə və eyni zamanda bölgədə artıq söz sahibi, demək nüfuz sahibi olduğunu nümayiş etdirir və bu görüşlər haqqında mən istərdim ki, sizin fikirləriniz çox maraqlıdır. Buyurun. Çox sağ olun. Ümumiyyətlə, bu formatlarda olan görüşlər də yeni deyil. Artıq son illərdə biz formatların həm coğrafiyasının genişləndiyini görürük, həm iştirakçı tərəflərin sayının bir-birindən fərqli formatlarda görüşdüyünü müşahidə oluruq. Və bütün bunlar əslində bir-birinə bağlı proseslərdir. Əgər bir bölgədə hər hansı bir ölkə özün inkişafı, iqtisadi inkişafı ilə önə çıxırsa, bu ölkənin təkcə ölkə daxilindəki əhalinin rifah səviyyəsinin yüksəlməsi və yaxud ölkə daxilində iqtisadi göstəricilərin yüksələ xətlə getməsi eyni zamanda həmin ölkənin yerləşdiyi bölgəyə də təsirsiz ötüşmür. O yüzden Azərbaycanın iqtisadi inkişafı özü ilə bərabər olaraq Azərbaycanın beynəlxalq münasibətlərini də təsirsiz qoymur və Azərbaycan beynəlxalq münasibətləri də bu inkişafdan yararlanaraq daha da genişlənməyə başlayır. Ümumiyyətlə, Azərbaycanın beynəlxalq siyasət istiqamətində müəyyən etdiyi yol çox vektorluluq əsasında bütün ölkələrlə əməkdaşlıq əsasında öz münasibətlərini qurmaqdan ibarətdir. Əgər bizim bölgəyə fikir versək, buna belə bir siyasətə aparmaq üçün çox geniş imkanlara malik olmaq lazımdır. Və bu imkanlar təkcə iqtisadi imkanları nəzərdə tutmur. Eyni zamanda siyasi baxışlar, ölkənin siyasi gələcəyini müəyyən edən statusu və eyni zamanda ölkənin idarə edən siyasi partiyaların, qurumların, ölkə rəhbərliyinin siyasi məramı burada çox böyük rol oynayır. Məsələn, biz müqayisə etsək, Cənubi Qafqaz bölgəsində Azərbaycandan başqa belə geniş əlaqələrə malik olan ikinci bir ölkə yoxdur. İstər Gürcüstan, istər Ermənistan, hər ikisi çox məhdud çevrədə dövlətlərlə, ölkələrlə müxtəlif əlaqələr qura bilirlər. Xüsusilə də deyək ki, Gürcüstanın əlaqələri əsasən Azərbaycan vasitəsilə həyata keçirilir və birbaşa Azərbaycanın ortaya çıxardığı layihələrlə bağlıdır. Ermənistan isə məlum siyasət nəticəsində bu layihələrdən kənarda qaldığı üçün ümumiyyətlə bir çıxışı yoxdur. Baxmayaraq ki, Ermənistan məsələn İranla qonşuluğu var, Türkiyə ilə qonşuluğu var, Gürcüstanla qonşuluğu var, coğrafi cəhətdən, amma heç o ölkələrlə də onun nə iqtisadi ilişkiləri, iqtisadi münasibətləri, nə siyasi münasibətləri normal bir məcraya hələ düşə bilməmişdir. Və bunun səbəbi əlbəttə ölkə daxilində həyata keçirilmiş yarıtma siyasət olmuşdur. Və bütün bunlar nəticədə bayaq Doing Business hesabatına istinad etdiyimiz rəqəmlərə gətirib çıxarır. Hal-hazırda Ermənistan faktiki olaraq bütün iqtisadi inkişaf layihələrindən təcrid olunmuş şəraitdə yaşayır. Bundan çox fərqli olaraq Azərbaycan nəinki ölkə miqyaslı, hətta regional miqyaslı və bəzi hallarda dünya miqyaslı layihələrə qoşulur və yaxud həmin layihələrin təşəbbüskarı olur və yaxud həmin layihələrin maliyyələşdirən dövlət rolunda çıxış edir. Və bu baxımdan Azərbaycanın Azərbaycan-Türkiyə-Gürcüstan, Azərbaycan-Türkiyə-İran, Azərbaycan-Türkiyə-Pakistan, Azərbaycan-Rusiya-İran və s. belə formatlar çoxdur və bu formatlarda Azərbaycanın fəallığının bir məqsədi var. Azərbaycanın bütün dövlətlər üçün açıq olduğunu nümayiş etdirmək, Azərbaycanın bölgədə baş verən hadisələrə öz fəal münasibətini ifadə etmək və Azərbaycanın maraqlarına uyğun olmayan hər hansı bir hadisənin regionda baş verməsinin qarşısını almaqdır. Tamamilə evet. Və ona görə də Azərbaycanın fəal siyasət aparması bu formatlarda olduqca zəruridir və Azərbaycanın gələcəkdə daha stabil inkişafının əsasını təşkil edir. Tamamilə elədir və sözsüz ki, bu maraqlı cəhətlərdən biri ondan ibarət idi ki, həmişə olduğu kimi bu dəfədə məhz Azərbaycan, Türkiyə və Gürcüstan Xarici İşlər Nazirlərinin üçtərəfli görüşünün nəticəsi olaraq qəbul edilmiş yekun bəyanat vardı və eyni zamanda digər görüşdə də bu bəyanat vardı və bu bəyanatlarda ərazi bütövlüyü, suverenlik, sərhədlərin toxunulmazlığı və ümumiyyətlə Dağlıq Qarabağ münaqişəsinin ATƏT-in, BMT
BMT'nin ve diğer beynəlxalq təşkilatların kabul ettiği, demek Avropa Şurasının kabul ettiği qətnamələrə uygun həllindən söhbət gedirdi. Mən istərdim ki, bu məsələni siz şərh edəriniz. Buyurun. Siz efendim, mən düşünürüm ki, bugün dünyada 20-ci əsrin ortalarında yaranmış çox tərəfli beynəlxalq təşkilatların bir böhran dövrü başlayıb. Yəni elə bir təşkilatlardır ki, bunlarda ikili standartlar başarılıb gedir, qəbul etdiyi qərarlar icra olunmur. Xüsusən bizim region dünyada ən çox tərəfli beynəlxalq təşkilatların qəbul etdiyi qərarların icra olunmadığı bir regiondur. Yəni bizdə BMT-nin qətnamələri var, icra olunmur. Avropa Şurasının verdiği qərarlar var, Dağlıq Qarabağ məşğulunda icra olunmur. Azərbaycanın sərhədlərin toxunulmazlığına bağlı qəbul olunmuş qətnamələr var, qərarlar var, icra olunmur. Yəni torpaqlarımız hələ də işğal altındadır, Ermənistanda sanksiya tətbiq olunmur. Bir çox hallarda Ermənilərə bəzən maliyyə yardımı olunur, hətta bu tərəfdən baxdıq. Yəni ona görə düşünürəm ki, bugün bu hadisələrin qabağında ən doğru addım tamamilə yeni bir əməkdaşlıq formasının yaranmasıdır ki, bu Azərbaycan prezidenti təşəbbüsü ilə bölgədə baş verən üç tərəfli əməkdaşlıq və regional əməkdaşlıq formasıdır. Çünki bugün təcrübə göstərir ki, ümumiyyətlə dünyada yeni bir paradigmalar var, yeni bir siyasi istiqamətlər var ki, bu siyasi istiqamətin əsas mövzusu gələcəkdə daha çox regional əməkdaşlığın mühüm əhəmiyyət kəsb edəcəyini və ölkələrin taleyində regional münasibətlərin çox mühüm bir rol oynayacağını göstərir. Azərbaycan bayaq çıxmışam qeyd elədi, regionda yeganə ölkədir ki, həm Türkiyə ilə, həm İranla, həm Rusiya ilə sərhədi var. Həmin zamanda Gürcistanla əlaqələr kifayət qədər yüksəkdir. Bu cəhətdən baxsaq, bugün Azərbaycan dünya regionda yeganə ölkədir ki, siyasi cəhətdən heç bir qonşusu ilə problemi yoxdur. Azərbaycan multikultural bir dövlətdir. Azərbaycan eyni zamanda siyasi sabit olan bir ölkədir. Azərbaycanın kifayət qədər iqtisadi gücü var. Azərbaycan nəinki bu regionda, hətta Xəzərin o biri tərəfində belə Orta Asiya və Asiya dövlətlərindən kifayət qədər gözəl münasibətləri olan bir ölkədir. Bu cəhətdən baxsaq, bugün regional əməkdaşlığın əslində bir forması kimi Azərbaycan geniş istifadə edir. Bu Azərbaycan bütün formatlarda bu formatlarda hər yerdə var. Əslində düşünürəm ki, bunun effekti getirisi də var artıq. Yəni bugün baxsanız, bugün regionda həyata keçən layihələr bir kif versək, bu layihələrin demək olar ki, hamısı regional əməkdaşlıq formatının nəticəsidir. Eyni zamanda sənəddə belə bir müddəaların əks olunması kifayət qədər önəmlidir. Çünki təbii ki, Azərbaycan bugün qəbul etdiyi əsas müddəalar Azərbaycanda Dağlıq Qarabağ münaqişəsinin ədalətli həlli ilə bağlı hüquq çərçivəsinin daha da gücləndirilməsidir. Çünki cənab prezident də qeyd elədi ki, artıq kifayət qədər hüquq əsası var, belə bir çərçivələr yaradılıb və hər dəfə bu çərçivənin gücləndirilməsi bizim təbii ki, hər bir müsəlmandə bir mənəvi cəhətdən kifayət qədər bir dəstəkdir. Yəni Azərbaycanın bugün münaqişənin ədalətli həlli üçün kifayət qədər maddi, siyasi və eyni zamanda hərbi qüdrəti vardır. Və düşünürəm ki, bu formatlar getdikcə daha çox bir tərəfdən ayrı-ayrı siyasi baxışları olan ölkələrin bir yerə yığılması, digər bir tərəfdən isə gələcəkdə daha maraqlı, daha effektiv layihələrin həyata keçirilməsinə bağlı yeni bir formatın tapılması və üçüncü çox mühüm önəmi bölgədə gələcəkdə baş verə biləcək hər hansı bir münaqişənin qarşısını alınması üçün bu əməkdaşlıq formatının effekt verməsidir. Çünki bölgə kifayət qədər mürəkkəb bir bölgədir. Bölgədə iki dövlət ən azı sanksiyalar altındadır. Eyni zamanda bizim cənub hissəmizdə münaqişə hələ də davam edir. Bu cəhətdən baxsaq, bölgənin qorunub sallanması həyati cəhətdən bölgədə yaşayan xalqlar üçün çox önəmlidir. Azərbaycanın bu təşəbbüsü əslində belə baxsaq, gələcəkdə bölgənin sağ-salamat qalması üçün həyati cəhətdən əhəmiyyət kəsb edir. Tam haqlısınız və bu arada mən istəyirəm ki, demək Nərmin xanım, biz bayaq Doing Business 2019-un demək hesabatın nəticələri və bununla bağlı çox vacib rəqəmlərə müraciət etdik və siz ətraflı şəkildə bununla bağlı məlumat verdiniz və əlbəttə ki, bu hesabat nəticəsində Azərbaycanda iqtisadi dayanıqlığa beynəlxalq miqyasda inam və etimadın biz artdığını, eyni zamanda ölkəyə investisiya cəlbinin təşviq olunduğunu, eləcə də iqtisadi diversifikasiya və qeyri-neft sektorunda daha mühüm nəticələrin stimullaşdırılmasının demək şahidi oluruq. Mən istərdim ki, ümumiyyətlə bu hesabatların məhz 2017, 2018, 2019 demək hazırlanması və ümumiyyətlə dünya ölkələri ilə Azərbaycanın müqayisəli təhlil etsək, sizin proqnozlarınız biz aydındır ki, bu 2019 ilə bağlıdır və biz bunu gördük. Gələcəklə bağlı çox maraqlıdır bir analitik kimi. Buyurun. Belə ki, Doing Business hesabatı qeyd olunduğu kimi 10 indikator üzrə hazırlanır və Doing Business hesabatının hazırlanmasında 4 məlumat mənbəsindən istifadə olunur. Belə ki, bu məlumat mənbələri qanunvericilik aktları, respondentlər, yəni sahibkarlar, eləcə də həmən ölkənin dövlətindən əldə olunan məlumatlar və Doing Business hesabı, World Bank-ın, yəni Dünya Bankının özünün həmin ölkədəki nümayəndələrindən əldə olunan məlumatlardır. Və Doing Business hesabatı məlumatları hazırlayan
edərkən, yəni bu hesabatı hazırlayarkən ilk öncə sahibkarların cavablarına önəm verirlər. Yəni, daha çox onların maraqlarını nəzərə alınır. Bəli. Yəni, qanunvericilik aktının qəbul olunması və bununla yəni bütün işlər bitmir. Qanunvericilik aktı qəbul olunur və qanunda mövcud qanunda dəyişikliklər edilir. Daha sonra bu icraata verilir, yəni icra olunur və praktikada tətbiq olunduqdan sonra artıq sahibkarlar, Doing Business komandası tərəfindən sahibkarlara demək sorğular göndərilir və Doing Business özü yanvar ayından etibarən artıq məlumatların toplanmasına başlayır və sahibkarlara göndərilən sorğuların nəticəsidir ki, biz yəni bu il 2019-cu il hesabatında bu irəliləyişə nail olmuşuq. Çünki bu onu göstərir ki, sahibkarlar da artıq öz həyatlarında, onların biznes fəaliyyətində bütün bu dəyişiklikləri hiss edirlər, bütün bu qanunvericilikdə edilən dəyişiklikləri praktikada tətbiq olunduğunu onlar bir daha sübut edirlər və Doing Business hesabatında mövqeyimizin irəliləməsi, Tayman'da qeyd etdiyi kimi, digər indekslərdə öz təsirini göstərəcəkdir və bütünlükdə bu yüksək nüfuzlu reyting qiymətləndirmələrində ölkəmizin mövqeyinin irəliləyə getməsi əlbəttə ki, ölkə investisiya axının gücləndirilməsinə təsir göstərəcək ki, bu da öz növbəsində yeni iş yerlərinin yaradılması, ölkənin gəlirinin artması, əhalinin rifahını yaxşılaşdırılmasına öz töhfəsini verəcəkdir. Lakin onu da qeyd etmək istərdim ki, yəni bildiyimiz kimi biz bir çox indikator, Doing Business-in bir çox indikatorlar üzrə yüksək mövqeyə nail olmuşuq. Lakin bununla bitmir. Çünki 190 ölkə arasında biz bugün bu yerdəyik. Lakin digər ölkələrdə də davamlı olaraq islahat tədbirləri həyata keçirilir. Onlar da müəyyən dəyişikliklər edirlər. Yəni rəqabət mühitində bu ölkələrlə paralel, yəni biz də yeni dəyişikliklər etməliyik ki, öz mövqeyimizi qoruyub saxlaya bilək və eləcə də gələcəkdə daha yüksək yerlərə, yəni mövqeyə çıxa bilək. Təşəkkür edirəm. Çox ətraflı və demək, çox gözəl bir təhlil apardığınıza görə və əlbəttə ki, biz ümid edirik ki, Azərbaycanın məhz bu dinamik inkişafı bundan sonra da davam edəcək və biz növbəti hesabatlarda və təhlillərdə Azərbaycanın daha da bundan sonra demək, yüksək nəticələr əldə edəcəyinə inanırıq. Və əlbəttə ki, bu arada mən qeyd etmək istəyirəm ki, Cavanşir müəllim, biz bayaq üç tərəfli formatda Tahir müəllim də siz də Azərbaycanın keçirdiyi son Xarici İşlər Nazirlikləri səviyyəsində görüşlərə toxunduq və bu görüşlərdə sözsüz ki, Türkiyə, Azərbaycan və İran Xarici İşlər Nazirlərinin 6-cı üçtərəfli görüşündə demək bəyannamə qəbul edilmişdi və həmin bəyannamədə Dağlıq Qarabağ münaqişəsi ilə bağlı münaqişənin hansı prinsiplər əsasında həlli ilə bağlı məsələlər prinsipial mövqe kimi qoyulmuşdu. Əlbəttə bu ərazi bütövlüyü, suverenlik və digər məsələlər idi. Və sözsüz ki, biz bugün müqayisə etsək Ermənistanda baş verən son hadisələri görürük ki, artıq demək olar ki, bu ölkədə tam iflas var. Demək olar ki, bütün sahələrdə çökmüş olan bir dövlət kimi, hətta bir dövlət də demək olmur əslində. Demək, Ermənistanda bugün parlamentdə buraxıldı, Ermənistanda bugün baş nazir də seçilə bilmədi və bu arada artıq demək, Ermənistan demək, baş nazir səlahiyyətlərini icra edən Paşinyan bugün çox uzun bir demək, beynəlxalq təşkilatlarla apardığı danışıqlardan sonra və eyni zamanda onlara sanki bir dilənçilik müraciəti etdikdən sonra 3 milyon demək dollar vəsait ayrıldı ki, bu seçkilərdə demək istifadə olunsun. Amma biz bilirik ki, bundan əvvəlki seçkilərə böyük vəsait ayrılmışdı və nə baş verdi ki, bu vəsait azaldı. Əlbəttə ki, burada sözsüz ki, müxtəlif səbəblər ola bilər. Bizim üçün çox maraqlıdır ki, Ermənistanın bu günləri taleyi beynəlxalq təşkilatlar üçün çox önəmli olmalıdır. Ona görə ki, Ermənistan bugün bölgədə terrorizm sahəsində və eyni zamanda işğalçılıq siyasətində öndə gedir və bütün bölgəni təhdid edir. Və belə olduğu halda bu həm bölgə üçün bir demək ciddi siqnaldır və eyni zamanda beynəlxalq təşkilatlar üçün. Buyurun. Bəli. Əvvəlcə, üç tərəfli format haqqında dediklərinizə fikir bildirmək istəyirəm. Üç tərəfli formatda keçirilən görüşlərdə doğrudan da bütün müzakirə olunan məsələlərin önündə Azərbaycan ərazilərinin işğalı və Dağlıq Qarabağ münaqişəsinin
çözülməsinin yollarının müzakirəsi durur. Bu, nəinki üç tərəfli formatda olan görüşlərdə, ümumiyyətlə, bütün beynəlxalq tədbirlərdə Azərbaycanı təmsil edən diplomatlar və ya qurumlar mütləq bu məsələni önə çıxardırlar. Həm Avropa məkanında, həm regional məkanda, həm qlobal tədbirlərdə Azərbaycan həmişə bugünkü Cənubi Qafqazdakı bugünkü durumu bir daha dünya ictimaiyyətinə xatırladır, dünya liderlərinin nəzərinə çatdırır və Azərbaycanın işğal olunmuş torpaqlarının qeyd şərtsiz azad olunmasını tələb edir. Və bu formatda olan görüşlərdə də bütün müxtəlif mövzularla yanaşı, iqtisadi islahatlarla bağlı, iqtisadi əməkdaşlıqla bağlı, eyni zamanda bölgədəki hərbi siyasi vəziyyət müzakirə olunur və Azərbaycan Bayat Xəlil müəllim də dediyi kimi hər dəfə, növbəti dəfə öz mövqeyini orada əks etdirmiş olur və Azərbaycan torpaqlarının işğaldan azad olunmasının zərurliyini və vacibliyini qeyd edir və eyni ilə keçən həftə ərzində baş verən üç tərəfli görüşlərdə də bu ifadələr öz yerini tapmışdır və eləcə də Avropa İttifaqında, Avropa Parlamentində, ATƏT-də qəbul olunan bütün sənədlərdə Azərbaycanın beynəlxalq səviyyədə tanınmış sərhədləri çərçivəsində Azərbaycanın müstəqilliyi, suverenliyi hər zaman təsdiq olunur. Bu bizim üçün bugünkü durumda çox vacibdir, zəruridir. Biz hüquqi bazanı nə qədər təkrarən möhkəmlətmiş olsaq, gələcəkdə Qarabağ münaqişəsinin çözülməsi içində bu sənədlərə istinad etmək imkanımız o qədər genişlənmiş olur. Ermənistanda baş verən hadisələrə gəlincə, əslində bunu gözləmək olardı, çünki son 3-10 illik ərzində aparılan siyasət artıq gətirib ona çıxarıb ki, Ermənistan hara gedəcəyini, necə gedəcəyini hələ də müəyyənləşdirə bilməyib. Düzdür, Ermənistanda inqilab baş verdiyi zaman Avropa ölkələrində və beynəlxalq təşkilatlarda belə bir ümid yarandı ki, bəlkə bu dəfə Ermənistanda hakimiyyətə gələcək qüvvələr doğrudan da bir sivil cəmiyyət qurmaq istiqamətində addımlar atacaqlar, sivil dünyaya qoşulmaq istiqamətində addımlar atacaqlar. Lakin o vaxtda bu vaxtda baş verən hadisələr onu göstərir ki, Ermənistanın yeni hakimiyyəti də hələ öz yolunu müəyyənləşdirə bilməyib. Hərçənd öncə başlanğıcda Paşinyanın və onun tərəfdarlığının Avropa yönümlü olduğunu bildirirdilər və Avropa ölkələri bir növ eyfariyadaydılar demək olar. Çünki belə düşünürdülər ki, nəhayət Ermənistan siyasi hakimiyyəti bütün dünyanın məqbul hesab etdiyi yolla inkişaf edəcək. Lakin, və öz sələflərindən nəticə çıxardacaq. Bəli, lakin sonradan yeni başnazirin yenə də müxtəlif qütblər arasında reveranslar etmək istəməsi və bu iki başlı siyasətin, bu ikiyüzlülüyün kənardan çox rahat görünə bilməsi Avropa ölkələrində də, Avropa siyasətçilərində, beynəlxalq təşkilatlarında bir növ məyus etmiş oldu. Və belə çıxır ki, belə gözlənilir ki, hal-hazırda baş vermiş hakimiyyət dəyişikliyi, əgər seçkilərdə bir daha öz təsdiqini taparsa və hakimiyyət yeni hakimiyyətə yeni gəlmiş qüvvələr əlində cəmləşərsə, yenə də Ermənistan hakimiyyətinin, Ermənistan siyasətinin qərbə doğru yönələcəyi və yaxud hər hansı sivil cəmiyyətlərə qoşub qarışmaq istiqamətində görəcəyi sual altındadır. Çünki Ermənistan ənənəvi siyasətini davam etdirərək həm Rusiya ilə, həm Qərb ilə öz oyununu davam etdirmək niyyətindədir və bu açıq-açıq görünür. Hərçənd hakimiyyətə gəlməmişdən öncə Paşinyan və onun tərəfdarları bir mənalı şəkildə Ermənistanın gələcək inkişafının Avropa ilə birlikdə olduğunu bəyan edirdilərsə, hakimiyyətə gəldikdən sonra Rusiyanın heç kimlə, heç zaman əvəz olunmayacağını bəyan etməklə onlar Avropanı məyus etmiş oldular. Əlbəttə, heç buna da ümid yoxdur ki, bu nə dərəcədə səmimiyyətlə səslənən bir bəyanatdır. Amma eyni zamanda biz onu müşahidə edirik ki, Ermənistanındakı yeni hakimiyyət hal-hazırda hələlik həm SNG çərçivəsində, həm ODKB çərçivəsində Rusiya ilə öz ticarətini aparır, siyasi ticarətini aparır və eyni zamanda Avropa siyasətini də arxayın etməyə çalışır ki, yeni hakimiyyətə gəlmiş qüvvələr Avropa yönümlü siyasət aparacaqlar. Bütün bunlar çox güman ki, yaxın gələcəkdə baş tutacaq seçkilərdən sonra tam bəlli olacaq. Və ona görə belə bir qeyri-müəyyənlik şəraitində Avropa təşkilatlarının və ya beynəlxalq təşkilatlarının təşkilatların Ermənistana xüsusi bir maraq göstərməsi qeyri-təbii olardı. Və o yüzdən də Ermənistanda bugünə qədər
islahatlar aparılması üçün ayrılan vəsaitlərin mənimsənilməsini məhz bu hakimiyyətlə çıxartdı. 2017-ci ildə Avropa İttifaqı tərəfindən, demək ki, Cavanşir müəllim, bu 7 milyon avro ayrılmışdısa, artıq bu indi bu seçkiyə 3 milyon avro ayrılır. Bəli, çünki sizcə bunun səbəbi nədir? Bəli, onsuz da başa düşülür ki, bu hakimiyyətin qısa bir müddət ərzində araşdırdığı və ictimailəşdirdiyi araşdırmalarda, istintaqlarda məsələn, bəyan etdilər ki, bugünə qədər hakimiyyətdə olmuş qüvvələr, Avropa təşkilatlarından, eləcə də beynəlxalq təşkilatlardan alınmış iyanələr, köməklər, yardımlar, hamısını təyinatı üzrə istifadə etməmişlər. Və nəticədə seçkilər saxlanılıb. Bəli, bütün bu vəsaitlər əslində qismən mənimsənilmiş, qismən oğurlanmış və nəticədə ölkə iqtisadiyyatına, onun inkişafına heç bir faydası olmamışdır. Demək ki, inam yoxdur. Həvalında Ermənistanda növbəti seçkilərə də inam yoxdur və ona görə də vəsait azalır. Bunun faydası olmamışdır. O yüzden bu dəfə sadəcə ənənəni pozmamaq xatirinə bir 3 milyon avro ayrılıb ki, seçkilərə və uzun müddətli yalvarışlardan sonra bəli, seçkilərə bir növ yardım olunsun, lakin bu onu göstərir ki, əslində Avropa institutlarının özləri bu seçkilərə çox böyük ümid bəsləmirlər. Tamamilə. Bu onun göstəricisidir. Təşəkkür edirəm Cavanşir müəllim. Biz qayıdacağıq yenə bu məsələ ilə bağlı. Və bu arada sözsüz ki, mühüm məsələlərdən biri, demək, ABŞ-ın Ermənistandakı səfiri Richard Milsin Ermənistan-Azərbaycan münaqişəsinin həll edilməsi ilə bağlı, Ermənistan qoşunlarının Azərbaycanın işğal olunmuş ərazilərindən çıxarılması ilə bağlı fikirləri və bəyanatı idi. Eyni zamanda ABŞ prezidentinin milli təhlükəsizlik məsələləri üzrə müşaviri John Bolton da demək, bölgəyə səfəri zamanı bununla bağlı açıqlama vermişdi ki, Ermənistan əgər dayanıqlı inkişafına nail olmaq istəyirsə, qonşu dövlətlərlə münasibətlərini düzəltməlidir, tənzimləməlidir və bu da birbaşa işğal faktına işarə idi ki, işğal faktından əl çəkməlidir. Və sözsüz ki, hal-hazırda Ermənistanın düşdüyü bu vəziyyətdə onu göstərir ki, demək olar ki, bütün bölgədə aparılan infrastruktur layihələrdən, həyata keçirilən beynəlxalq miqyasda tədbirlərdən demək olar ki, təcrid olunmuş bir vəziyyətdədir və Azərbaycan prezidenti cənab İlham Əliyevin də qeyd etdiyi kimi məhz bu məsələdə Azərbaycanın xüsusi rolu vardır. Mən istərdim bu məsələlərə öz münasibətinizi bildirirsiniz. Buyurun, dəyərli. Düşünürəm ki, artıq hər kəs anlamağa başlayır ki, Azərbaycanla münasibətləri tənzimləmədən, Azərbaycanla münaqişəni son qoymadan Ermənistanda normal dövlət qurmaq qeyri-mümkün olacaq. Bunu hətta Amerikanın səfiri də dedi, bunu hətta Bolton gələndə də qısa formada dedi ki, münaqişəni təsirli eləyin. Hətta eyni zamanda demək olar ki, Ermənistan özündə belə bu getdikcə daha çox səslənməyə başlayır. Ona görə mən düşünürəm ki, burada kifayət qədər da aydın mesajdır ki, bugün münaqişə həll olunmadan Ermənistana heç bir investisiya qoymayacaq, hər hansı bir normal cəmiyyəti qurmaq mümkün olmayacaq, hətta belə seçki keçirsələr, belə hökumət formalaşsa da belə o hökumətin ömrü çox uzun olmayacaq. Mən düşünürəm ki, Paşinyan ilk dəfə inqilabdan sonra hakimiyyətə gəldiyi zaman onun verdiyi bir çox bəyanatlar demək olar ki, hər kəsdə bir məyusluq yaratmağa başladı. Çünki, belə deyim, Paşinyan daxildə daha çox özünə səs qazanmaq üçün Azərbaycan əleyhinə bir neçə bəyanat səsləndirdi, xüsusən Dağlıq Qarabağla bağlı. O düşünür ki, əslində bu bəyanatlar onun daxildə səs toplamağa kömək edəcək. Amma bu verilən bütün bəyanatlar həm Avropa İttifaqının, həm beynəlxalq təşkilatların Ermənistana olan ümidini kifayət qədər azaltdı. Çünki hər kəs anlayır ki, Paşinyanın bu cür agresiv bəyanatı, o demək ki, Azərbaycanla münaqişə həll olunmayacaq. Bu sonunda hər bir mərhələyə gətirib çıxarda bilər, Ermənistanda normal hakimiyyət qurulmayacaq və normal cəmiyyət olmayacaq. Mən açıq olaraq demək istəyərdim ki, Azərbaycanın əslində bir çox dövlətlərin dövlətçiliyinin möhkəmlənməsində böyük rolu var. Məsələn, bugün Gürcüstanda dövlətçiliyin möhkəmlənməsində, iqtisadiyyatın inkişafında və islahatların sürətli davam etməsində Azərbaycanın rolu kifayət qədər böyükdür. Yəni, bugün Azərbaycan həyata keçirdiyi layihələrdən kənara qalan Ermənistanda heç bir iqtisadi potensial olmayan, iqtisadi gəliri olmayan bir ölkənin sonda hər hansı bir reform keçməsi üçün belə xarici üz tutması o demək ki, bu islahatların sonu yoxdur. Bəs bunu Avropa anlayır. Bayaq dediyiniz sualın cavabı olaraq qeyd etmək istəyərdim ki, Avropa İttifaqı keçirən 7 milyon avro ayranda bu keçirilən sonra həmin seçkini irəliyə doğru atılmış böyük bir seçki elan etdi. Yəni standartlara uyğun olan və irəliyə doğru atılmış böyük bir addım idi. Amma sonradan artıq Paşinyanın ki, bütün bu seçkiləri saxta elan etməsi o deməkdir ki, bu saxtakarlıqda Avropa Birliyi İttifaqının da rolu olmuşdur. Məhz buna görə də baxsa, Avropa Birliyi artıq bütün bunlardan çəkinərək Ermənistanın ümidini və inamını azaldaraq onun məbləğini 2 dəfəyə qədər artırmış və simvolik bir rəqəm vermişdi. Çünki əslində 3 milyon avro seçki keçirmək üçün kiçik, kifayət qədər kiçik bir rəqəmdir. Bu cəhətdən baxsaq, mən düşünürəm ki, Ermənistanın hələ ki daha çox çıxış yolu, getdikcə daha çox seçki keçəndən sonra, hökumət formalaşandan sonra Azərbaycanın aparacağı danışıqlar və bu danışıqların ümumiyyətlə mövqeyindən və gələ biləcəyi mərhələdən çox sağlasın. Mən qeyd etmək istəyərdim ki, tarixən ermənilər, erməni cəmiyyəti dövlətçilik ənənəsi ətrafında deyil,
məhz kilsə ətrafında birləşmişdir. Bu cəhətdən baxsaq, ermənilərin uzun müddəti dövlətçiliyə nəyə olmamışdır. Bu cəhətdən baxsaq, bugün ermənilərin Ermənistanda qurmaq istədiyi dövlət ona görə bir neçə il bundan qabaq bildiyiniz kimi, yəni bu inqilaba qədər hərbi xuntan əlində idi, indi tamamilə belə deyim, siyasi təcrübəsi olmayan insanların əlində keçir. Yəni ermənilərin gələcəkdə hansı formada dövlət qurması belə kifayət qədər sual altındadır. Üstəgəl nəzərə alsaq ki, ermənilər üçün kifayət qədər müqəddəs sayılan dini liderin belə artıq saxtakarlıqda günahlandırılması və onun istefası üçün insanların mitin keçirməsi bu demək ki, Ermənistan cəmiyyəti tamamilə deqradasiya olmuş bir cəmiyyətə çevrilmişdir. Məhz bütün bu fonların əslində həcmində Ermənistandan nə iqtisadi inkişaf, nə demokratik inkişaf, nə normal cəmiyyət qurmaq gözləmək çox kifayət qədər belə deyim, çox çətindir. Düz bu bizim üçün o qədər yaxşı bir hal deyil, çünki biz arzulayardıq ki, Ermənistanda adekvat və normal bir hakimiyyət qurulsun. Ermənistanda qurulan hakimiyyət bölgədə inkişafın Azərbaycanla münaqişənin həllindən keçdiyini anlasın, işğal siyasətindən əl çəksin, Ermənistan xalqının rifahını düşünsün, insanların da təhlükəsini düşünsün. Amma təəssüf ki, biz hər şeyi idarə etmək iqtidarında olmadığımız üçün bizim yalnız və yalnız Ermənistan hakimiyyətinin bu reallığı başa düşməsi, öz xalqının talihinin düşünməsi ümidi ilə bizi bu hadisələrə yanaşmağa sürük edir ki, düşünürəm ki, bu da bəlli bir vaxt çəkəcək. Tamamilə elədir və sözsüz ki, bütün bunlar onu göstərir ki, Ermənistan demək olar ki, bugün regionda tam təcrid olunmuş bir vəziyyətdədir. Ermənistanın regional münasibətlərində də iflas var, digər münasibətlərində də iflas var və keçirilən elə biz qeyd etdiyimiz kimi son Azərbaycan, Türkiyə, İran və Azərbaycan, Türkiyə, Gürcüstan Xarici İşlər Nazirlərinin görüşü də bunu sübut edir və bölgədə gedən son proseslər də bunu sübut edir. Mən istərdim ki, ümumiyyətlə, biz görürük ki, hal-hazırda növbəti seçkilər elan olunub Ermənistanda. Artıq Paşinyan növbəti dəfə öz diktaturasını qurmaq üçün səylər göstərir, buna bütün sahələrdə çalışır. Amma fakt bir şey göz qabağındadır ki, bugün Ermənistanda aclıq var, səfalət var, işsizlik var və Ermənistanın bugün vəziyyəti çox ağır vəziyyətdədir. Mən istərdim ki, sonda bu məsələyə öz münasibətinizi bildirsiniz. Əslində, Ermənistanda doğrudan da çox çıxılmaz vəziyyətdir. Çünki uzun illər ərzində aparılan yaratma siyasəti nə iqtisadiyyatda, nə siyasətdə, nə mədəniyyətdə, yəni hər hansı bir sahə yoxdur ki, Ermənistan hakimiyyəti, Ermənistan hakimiyyətinin hər hansı bir mənzub olan bir insan göstərə bilər ki, bu istiqamətdə heç olmasa hansısa bir uğurlar əldə eləmişik. Və insanlar uzun müddət gözləməklə sadəcə düşünüblər, ümid ediblər ki, bir gün hər şey yaxşı olacaq, amma sonda gördülər ki, heç bir yaxşılığa doğru gediş yoxdur və nəhayət bu dinc inqilab baş verdi. İndi Tahir müəllim qeyd etdiyi kimi, hətta dini lideri belə saxtakarlıqda günahlandırırlarsa və hakimiyyətdən, yəni dini lider postundan getməsini tələb edirlərsə, artıq bu doğrudan da çox dözülməz bir deqradasiya vəziyyətinə gəlib çatıbdır. Və bu halda, bu vəziyyətdə mən hesab edirəm ki, bundan ən çox əziyyət çəkən sadə erməni vətəndaşlarıdır. Lakin Azərbaycan dövlətinin başçısı dəfələrlə bəyan edib ki, bu vəziyyətdən çıxış yolu var. Ermənistan üçün çox aydın bir çıxış yolu var. Onun yeganə çıxış yolu Azərbaycanla və digər qonşu ölkələrlə düzgün, bərabər hüquqlu şəkildə, səmimi şəkildə əməkdaşlıq etməkdir. Bu əməkdaşlıq olmadan Ermənistanda istər hansı partiya hakimiyyətdə bir-birini əvəzləsin, istər hansı şəxslər biri getsin, digəri gəlsin, bu heç nəyi dəyişməyəcək. Çünki sonda İndi dünya qlobal dünyadır və qlobalaşma getdikcə daha da sürətlənir. Bütün dövlətlər bir-birindən asılı vəziyyətdədir, deyə bilərik. Yəni, ən böyük dövlət və ən kiçik dövlət bəzən bir-birinə ehtiyacı yaranır. Burada nə hərbi güc, nə coğrafi mövqeyi, nə iqtisadiyyatın həcmi tək başına bir hökumətin mütləq hakimiyyətini təmin etmir. Amerika kimi güclü bir dövlət bəzən dünyanın hansısa bölgəsində kiçik bir dövlətin icazəsindən, hansı bir əməliyyat üçünsa, hansı bir layihə üçünsa icazəsindən asılı qala bilir. Yəni, dünyanın qanunları budur. Və ona görə də belə bir şəraitdə Ermənistanda ağıllı insanlar, bir elmdən, siyasətdən başı çıxan insanlar toplaşıb bir qərar qəbul etməlidir. Yəni, çıxış yollarını araşdırmalıdır. Bu cür insanlar, mən müşahidə etdiyimə görə var, lakin onlar dünyanın müxtəlif ölkələrində səpələnmiş vəziyyətdədir. Və hətta onların arasında da bir birlik yoxdur ki, bir-birini qəbul etmək imkanında deyillər. Amma Ermənistanın indi heç bir maliyyəsiz, heç bir iqtisadi əsassız
bu ölkəni bu siyasətlə hara qədər aparacağı bu bəlli deyil və bu mümkün də deyil. Ona görə yeganə bir yol Azərbaycan tərəfinin təklif etdiyi kimi bütün iddialardan əl çəkərək öz xalqının gələcəyi naminə, öz ölkəsinin, dövlətinin bir dövlətçilik statusunu təmin etmək xatirinə bütün qonşu ölkələrlə dinç yanaşı yaşamağa razı olub və bunun altında artıq nələrin getdiyi bəllidir. Bu işğal faktoradan qaldırılmalıdır, insanlara sərbəstlik və azadlıq verilməlidir. Hal-hazırda işğal etdiyi zonada saxlanılan insanlar nə vəziyyətdə yaşayır? Onlar Ermənistandakindən daha ağır vəziyyətdə yaşayırlar. Halbuki onların bir qismi bizim vətəndaşlarımızdır. Bəli, tamamilə. Bizim vətəndaşlarımız, mən hesab edirəm, həm Dağlıq Qarabağda yaşayan yerli əhali, yalnız yerli əhali, köçürmə əhalini demirəm, həm də Ermənistanda saxlanılan bizim əsirlərdir. Yəni bizim insanlar da, bizim vətəndaşlar da birbaşa o mürəkkəb regionda hal-hazırda yerləşir öz iradələrindən asılı olmayaraq və bunlar da bundan əziyyət çəkirlər. Amma bütün Ermənistan əziyyət çəkir. Ona görə də elə başa düşürəm ki, axır ki, bu xalqın içərisində kimsə tapılmalıdır və kimsə bunun düzgün, aydın yolunu dərk etməlidir və göstərməlidir. Və ümid edək ki, bir gün belə də olacaq və nə qədər tez olsa bu erməni xalqının xeyrinədir. Çünki Azərbaycan bu münaqişə nə qədər Azərbaycan üçün ağır olsa da Azərbaycan öz inkişafını sürətlə davam etdirməkdədir və bu inkişafının qarşısını ala biləcək Ermənistanın elə bir üsulu qalmayıb artıq. Və eyni zamanda bu Ermənistanın özünü də gözdən salan bir vəziyyətdə hal-hazırda. Dünya ictimaiyyəti qarşısında gözdən salan bir vəziyyətdir. Ona görə də ümid edək ki, bütün bu həqiqətlər sonunda dərk olunacaq və Ermənistan hakimiyyəti seçkilərdən sonra hakimiyyətə yiyələnəcək qüvvələr nəhayət praqmatik bir addım atmaq üçün bir təşəbbüs göstərəcəklər. Tamamilə elədir, biz hadisələrin gedişatını izləyirik və eyni zamanda maraqlı müzakirədə iştirakınıza görə hər birinizə dərin təşəkkürümüzü bildiririk. Buyurun. Bir daha xahiş edirəm, biz artıq bir neçə gündən sonra Milli Teleradio günüdür və bu bütün Milli Televiziyamızın, radiomuzun işçilərinin bayramıdır və mən bugünkü verilişdən istifadə edərək bütün Milli Televiziyamızın, radiomuzun bütün əməkdaşlarını ürəkdən təbrik edirəm. Onlara can sağlığı arzu edirəm. Sizin hər birinizə öz fəaliyyətinizdə böyük uğurlar arzu edirəm. Çox sağ olun, təşəkkür edirik. Hörmətli tamaşaçılar, beləliklə də biz həftənin ən mühüm hadisələri ətrafında bugün qonaqlarımızla birgə müzakirə apardıq. Sağ olun, növbəti görüşədək.